Azərbaycanda dəhşətli hadisə, ölən və yaralılar var. Saryanda ağır yol nəqliyyat hadisəsi baş verib. Reportun Aran bürosunun məlumatına görə, hadisə rayonun köhnə Ələtəsara magistralının Çuxanlı kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Jeep markalı avtomobil idarə etmədən çıxaraq yolun kənarına aşıb. Qəza nəticəsində bir qadın hadisə yerində ölüb, iki nəfər Masallı rayon sakinləri, 1962-ci il təvəllüdlü Abiyev Məhəmmədqulu Əyişoğlu, 1970-ci il təvəllüdlü Abiyeva Sevil Nüsrət qızı isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar Salyan Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Məlumata görə hadisə Masallıdan yas mərasimindən qayıdarkən baş verib. Faktla bağlı araşdırma aparılır. Rusiyada qəzaya uğrayan An-148 tipli sərnişin təyyarəsinin pilotu dispetçerlərə nasazlığın yarandığını bildirib. Oxu az xəbər verir ki, təyyarə Jukovski aerodromunda qəza inişi etməyi planlaşdırılmış. Xilas edicilər Moskva ətrafında An-148 təyyarəsinin qəzaya uğradığı yerdə sağ insan tapmayıblar. Oxu azın xəbərinə görə bu barədə TASS agentliyinə xilas etmə əməliyyatlarında iştirak edən mənbə deyib. Qeyd edilir ki, Saratov hava yollarına məxsus təyyarənin göyərtəsində 65 sərnişin və 6 ekipaj üzvü olub. Mənbənin sözlərinə görə onlar hamısı ölüb. Saratov hava yollarının An-148 sərnişin təyyarəsi yaxınlığında helikopter qalıqları tapılıb. Helikopterin An-148-də toqquşduğu ehtimal olunur. Qəza yerində ən azı 60 nəfərin cəsədi aşkarlanıb.